kanalımıza abunə olmaqla daha çox xəbərdən məlumat alın. Zəngilan şəhərinin özünə məxsus simasını formalaşdırmaqdan ötürü baş planında tarixi abidələrin ətraf mühitinin qorunması nəzərdə tutulub və müasir yanaşmalar tətbiq edilib. Zəngilan şəhəri kiçik mərtəbəli binalardan və fərdi yaşayış evlərindən ibarət olacaq. Reportun məlumatına görə, bu barədə Şərqi Zəngəzur İqtisadi Rayonuna daxil olan Zəngilan rayonunda Azərbaycan prezidentinin xüsusi nümayəndəsi Vahid Haciyev bildirib. Xüsusi nümayəndə qeyd edib ki, işğal ərlərində Zəngilanın ekosisteminə vurulan zərəri aradan qaldırmaq məqsədi ilə rayon ərazisində indiyədək 2000 cınar ağacı və 1000 kq-a yaxın palıq toxumu əkilib. Minalardan təmizlənmiş Ağalı kəndinin yerində ağıllı kənd konsepsiyasına uyğun olaraq yeni və müasir qəsəbənin salındığını xatırladan xüsusi nümayəndə əlavə edib ki, bu yaşayış məskənində 200 ev, uşaq bağçası, məktəb və bir neçə inzibati binanın inşası başa çatdırılıb. 150 evin 2 və 3 mərtəbəli binaların tikintisi davam etdirilir. Artıq 41 ailənin 201 üzvünə evlərin açarlarının təqdim edildiyi, qəsəbədə məşğulluq probleminin olmadığı, sakinlərin əksəriyyətinin işdə təmin olunduğu vurğulanıb. Dayanıqlı kənd təsərrüfatının turizm potensialının inkişafı üçün əlverişli mühitün olduğu, yerli və xarici sərmayənin yatırılması nəticəsində müxtəlif layihələrin artıq həyata keçirilməyə başladığı bildirilib. Zəngəzur dəhlizinin bir parçası olan və əlverişli coğrafi mövqeyə malik Zəngilanın bölgədə mühüm logistika məkanına çevriləcəyinə diqqət çəlb edilib.